edirik. Pəhlivanımız buradadır. Adı Betullah Sabirabadlı. Olanları Amit və Faris. Azərbaycan pəhlivanlarını gürültü alqışlayaq. Dəmir kimi də, o qədər daş qaldırıb endirməkdən olub, ha? Yəni eləcək. Bugün oradakı tamaşaçılar, Betullah Sabirabadlı gəlib 5-də 5-ə deyir, şok anlar yaşayacaq tamaşaçılar və sürpriz anlar olacaq Rəngiz xanım. İndi nə olacaq görəcəksiniz və bir anda təqdim edəcəyik pəhlivanlardan, istəyəcəyik bunun hamısını və örmətli tamaşaçılar, mənə elə gəlir ki, bugünkü veriş baxımlı verişlərdən biri olacaq və çünki canlı ifalar var. Bayaq dedim ki, Yusif müəllim, Könül xanım buradadırsa, bir-birindən gözəl ifalar, canlı ifalar təqdim olunacaq. Neçə kilonu qaldıracaqsınız başınızda? Bu səsi azaldın, xahiş edirəm, qulağıma danışırsınız. Söndürün, ay sal, söndürdünüz indi. Buyurun, neçə kilonu qaldıracaqsınız? 170-i. 170-i başınızda qaldıracaqsınız? Bəli. 170 kilo. Buna nə eləmək istəyirsiniz? Guinness rekordlar kitabına düşmək istəyirəm. Aha, ondan da yuxarı qaldıran yoxdur ki, siz düşürsünüz? 168-i 54 yaşında qaldırıb, mən 60 illiyim oldu bir illəri. 60 illiyim oldu? Bəli, 54-ün avqustun 14-dən olmuşam. Aha, yəni siz 100-ə 100 düşəcəksiniz? 165-i dünən qaldırmışam. Yoxladınız özünüzü? Hə, dəqiq. Ayaq titrəmədi? Yox. Başdan qaldırıram, əlmi ilə sağ, bir neçə saniyə, şişan kimi. Əğmi üzəldir, sonra atıram yerə də, yavaş qoyuram yerə. O, ikisi doğluğuzdur. Bəli. Doğma. Mən soruşdum bayaq. Görmürsən? Doğma da sual verirəm, qardaş. Bəli, bəli, dostlarımı 4 evlə. Mən elə belə görmürəm, gördüyümü deyirəm. 4 evlə evladım var, 4-də pəhlivandır. İkisi bu? Hal-hazırda... İkisi haradadır? Deyəcəm də, hal-hazırda torpaqlarımız işğal altındadır. Aha, hərbidədir. Birin hərbisidir. Bravo. Tür hərbisləri Birini hökumətə vermişəm də. Necə? Birini hökumətə verim, davuşlamışam hökumətə. Biri hərbidədir, obrisi? Elə obrisi də kətdə mədəniyyətdə işləri, onun belini ağrı tutub gəlməyib. Aha, o da pəhlivandır. Bəli. Kimdən başladı, yəni birinci pəhlivan? Atadan başladı, yoxsa babadan? Yox, mənim atam pəhlivan olmuyor, məncə əmim gücdə adam olur, belə təbii gücə. Yaşlı adamlar deyilənə görə 50-ci ildə pəhlivanlar gələndə güləşirmişdə, qabaq pəhlivanlar güləşmişdə. Sabirabaddan gəlmişsiniz, yoxsa burada yaşayırsınız? Sabirabadın Həşimxanlı cəndi, Həşimxanlıya salam. Həşim, necə? Həşimxanlı. Həşimxanlıya salamlar çatdırırıq. Bütün rayonlara Şəmkirdən zəng var, qəbul edək. Axşamınız xeyr olsun. Alo, axşamınız xeyr. Şəmkirin harasıdır, Humay xanım? Şəmkirin özündəndir. Ooo, salamlar çatdırırıq Şəmkirə. Bir alqış olsun Şəmkirə. Salamlar, sizi salamlayırıq hər birimiz. Yəni, sizin fanatınızıq, sizin verilişin fanatıyıq, xəstəsiyi demək olar. Xəst olmayın, sağlam olun. Baxırlar Şəmkirdə 5-də 5-ə. Salamlayıram, sağ ol. 5-də 5-ə baxırlar Şəmkirdə. Əlbəttə ki, 5-də 5-siz bir günümüz olmasın. Yaxşı, elə deyim, evdəsiniz yoxsa işdəsiniz? Evdə. Evdəsiniz. Kim var yanınızda? Ana, ata, baba, nənə, nə bilir? Hamı demək olar ki, oturmuşuq, baxırıq sizə. Nə istəyirsiniz? Canlı evlə nə istəyirsiniz? Canlı, canlı. Yusif Mustafa evdə salamlayırıq. Könül xanımı da, Rühəngiz xanımı da, digər qonaqlarda. Elariz bəy də buradadır, aha. Aha, Elariz bəy də. Ən əsası da ki, Yusif Mustafa evin, yəni atam, anam xəstəsi, fanatı demək olar. Bacı istəyirsiniz, qardaş yoxsa ata-ana? Deyim, Qozalar evində çəkilib bir klip Yusif Mustafa evin analar haqqında. Anaları indi görək kimi eləyək, oxuyacaq. Qardaş, siz əyləşin. Sağ olun. Mümkün dərəcədə çox, çox xahiş edirəm. Sən də gedə otur, qardaş. Sağ olun, Allah razı olsun. Onda 300-də oturuna yer var ki, sən də otur, qardaş. Bunlar Sabirabadın Həşimxan kəndi var. Getdi xanım, xəstədir yoxsa? Çox sağ olun, Humay xanım. Buyurun, Yusif müəllim. İnanın, onların kəndinin... Olmuşsunuz? Olmasan nədir? Harada olmayıb sən? Hər rayonda. Sən tut ucun vurmasından belə, Vladivostokdan belə, Sabirabaddan belə. Sən xaricə getməmsən, Yusuf müəllim. 2003-ə qədər getmişəm. Nə ilə getmişsin? Burada samolyota minə bilməmişəm. Nə ilə getmişsin? Samolyotla getmişəm. Və samolyota minəmirdiniz? 2003-dən bəri minmirəm də. 2003-ə qədər mindi, sonra minmədim. Haraları gəzmişəm. Başa düşə bir dəqiqə. Bəs sizin ömrümdə təyyarəyə minməmişəm? Yox, 2003-dən bəri minmirəm. Səbəb nədir? Qorxdum. Nəsə həyəcan keçirdim. Gəldim evə, iki dəfə üstümə
təzvi yardım gəldi. Ondan sonra özüm özümə qadağa qoydum ki, yəni mən bir də məsələn, maskada bu dəqiqə baxan var. 50 min pul sayır, 50 min. Deyir ki, Bakıda 3 otaqlı ev. Ha, moşnadır. İnanın. Qatarla yox, təyyarə ilə gələcəksiniz. Demək, siz sözünüzü verirsiniz. Gedərsiniz, getmərəm. Getməzsiniz. Səmimi deyirəm, getmərəm. Yox, amma inanırsınız, getməyəz. Valla, mən tanıdığım qədər getmirəm. Getmirəm. Ay, sağ ol. Sən mi deyirəm? Amma zar ver, sənə qurbağım. Bir dəfə mənə Naxçıvandan belə bir təklif oldu. Dedi, filan şey sənə təklif edə gördüm, yaxşı bir qiymət var. Qiymət var. Dedim, gedənmərəm. Min artırdı, dedim, gedənmərəm. Min də artırdı. Böyürdən bir yaxşı sizin kimi, bir gözəl insan qayıt daha yiyorsun. Oturdan biləsi var, dan maşın ilə. Get Zulfadan çıx. 370 km yoldur. Dedim, qardaş, qoy amanatı ortaya. Getdim maşını, oxudum, gəldim. Bəlkə yoxlayarsınız, bugün bəlkə oldu bir Moskvadan bir 100 min pul saydılar. Yox, puluna görə yox, məraqlı. Gedənəm, üçün alacağım sağlamdır. Mən gedənəm, o samolotda bir şəkər tutaram. O 100 mini sonra neyinəcəm, mən ömür boyu şəkərlə çalışamdan sonra. Yəni, qorxaram, həyəcan keçirəm. Onları burada... Qatarla gedə bilərsiniz. Bu Azərbaycan torpağı var, Gədəbəydən belə. Bütün kəhbər gəzmişsiniz. Hər yeri gəzmişəm, hər yerin o torpaqlarına qurban olub. Bəlkə də tanışaqlarımızdan olacaq. Gədə Yusuf əm, nə danışır? Bizim kənddə, bizim rayonda olmamışsınız. Bəlkə də o tamaşaçı olacaq, efirə qoşulacaq. Və istədiyiniz ifalar varsa, hörmətli tamaşaçılar, buyurun bizə zəng çalın. İstərdik ki, Rüyəngiz xanım, bir kefiz, bilirəm, nəsə bitərdi, bir gözəl ifa təqdim edin. Mənim kefim əladır. Əladır. Superdir. Nə oxuyacaq? Ritmik bir ifa olsun, gözəl bir ifa. Olsun, mikrofonu götürün. Aha. Gəlsin Rüyəngiz xanımdan çox gözəl bir ifa. Adı nədir? Sonra özü deyəcək. Beşdə beşə baxırsınız. Başladı, əyləncəmiz başladı. Bugünkü şovumuz.